Videoya başlamazdan əvvəl sizlərdən videonu maksimum bəyənməyi, paylaşmağı və fikirlərinizi şərh olaraq qeyd etməyinizi xahiş edirik ki, insanlar bu xəbərdən məlumatlı olsun. İmişli rayonunun keçmiş icra başçısı William Hacıyev Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşları tərəfindən saxlanıldıqdan sonra onun evində aparılan axtarış zamanı külli miqdarda pul vəsaitləri aşkar olunub. İctimaiyyətə ötürülən bu görüntülər rezonans doğurmaqla bərabər geniş müzakirələrə və suallara yol açıb. Suallardan biri keçmiş icra başçısının ələ keçirdiyi milyonlarla vəsaitin gələcək aqibəti ilə bağlıdır. Korrupsiya, mənimsəmə, rüşvətlə əldə olunduğu qeyd olunan pulların müsadirəsi, dövlətə qaytarılması necə həyata keçirilir? Hüquq və İctimai İnkişaf Birliyinin rəhbəri hüquqşünas Hafiz Həsənov Aspolitika saytına mövzu ilə bağlı şərhində bildirib ki, məmur həbslərində aşkar edilən pullar mənimsəmə, rüşvət alma və digər vəzifə cinayətləri ilə əldə edilmiş vəsaitlər hesab edilir. Cinayət əməli ilə əldə edilmiş bu vəsaitlər müsadirə edilərək dövlət büdcəsinə qaytarılır. Tanınmış iqtisadçı ekspert Rövşən Ağayev isə qeyd edib ki, büdcə təsnifatının gəlirlər hissəsində belə bir maddə var. Müsadirə edilmiş, sahibsiz qalmış, vərəsəlik hüququ əsasında dövlət mülkiyyətinə keçmiş əmlakın və dəfinələrin satışından daxil olmalar. Ekspert vurğulayıb ki, təcrübədə hələ ki bu hal baş verməyib. Xatırladaq ki, Dövlət Nəzarət Orqanları Hesablama Palatası Maliyyə Nazirliyinin Dövlət Maliyyə Nəzarəti Xidməti açıqladıqları hesabatlarda yerli icra strukturlarının müxtəlif yollarla təyinatından yayındıran büdcə vəsaitlərinin qaytarıldığı barədə məlumat verirlər. Hesablama Palatasının 2019-cu ilə əhatə edən audit hesabatında korrupsiya yolu ilə ələ keçirilmiş 70 milyon manatdan artıq vəsaitin 21 milyon manatının büdcəyə ödənilməsinin təmin edildiyi bildirilib. Röya İsrafilova, Yeni Kanal.